İşğaldan azad olunan yaşayış məntəqələrində yenidən qurma işlərindən danışmışkən, qədim tarixi olan yaşayış məntəqəsi Xocavənd rayonunun Tux kəndində də indiyədək xeyli işlər görülüb. Əməkdaşlarımız Gündüz və Feyruz Tuğda olublar, indi onların lentə aldıqlarını izləyək. Tuğ, bu kəndin demək olar ki, hər daşından, torpağından tarix yağır. Amma bu tarix işğal dövründə yeryüzündən silinmək təhlükəsi ilə üz-üzə qalıb. Erməni vandalları kənddəki tarixi tikililəri dağıdıb və bədləri özününküləşdirməyə çalışıb. Ötən il noyabrın 9-unda azadlığına qovuşan kənd sanki rahat nəfəs almağa başlayıb. Bir sözlə, yavaş-yavaş Tuğ özünə qayıdır. Ölkə başçısının Tuğa səfəri zamanı dediyi kimi, bu hələ müvəqqəti icra olunan layihələrdir. Yəni, işlərin əsas mərhələsi hələ qabaqdadır. Bunları mükəmməl formada icra etmək üçün ilkin olaraq kəndə aparan yollar təmir olunur. Uzunluğu 18 kilometr, eni 7,5 metr olan Tuğ Hadrut yolunun yenidən qurulmasını Türkiyə şirkətləri həyata keçirdir. Ben Çorumluyum, Ankara'da oturuyorum. Devam et! Nasıl işləri görürsünüz? Üst yapı bizim, üst yapı. Qarabağda çalışmağın bir özelliği var sizin için? Tabii canım, olmaz mı? Mesela nasıl özelliği? Biz kardeşiz, burada hizmet etmek bize şeref duyar. 30 yıldır yani burayı almışlardı elimizden, bizim bir zorumuza gidiyordu ama şimdi iyi yani kurtardık. Allah'a şükür yani Karabağ bizim yani. Yol altyapı, üst yapı yol şantiyesindeyiz işte. Bu istikamette son bir haftadır şuradan karşıdan buraya bir haftadır geldik. Buraya yapıyoruz şu anda. Zafer yolunu yaptık, bitti orası. Sonra hangi istikamette iş yapacaksınız? Hadrut istikametini yapacağız, orası kaldı sadece. O yolu yapacağız şu anda. Həmin avtomobil yolu 2 hərəkət zolaqlı olacaq. 13 metr enindədir. Torpaq yatağı hərəkət hissəsinin eni 7 metr təşkil edəcək və adından da göründüyü kimi Hadrut Tuğ istiqamətində bu yaşayış məntəqələrini əhatə etməklə yol çəkiləcək və Zəfər yoluna birləşdiriləcək bu yol. Beləliklə həm Füzuli istiqamətindən Şükürbəyli, Cəbrayıl, Hadrut istiqamətində hərəkət mümkün olacaq. İki yeni orada yol çəkilir. O cümlədən də digər istiqamətindən Tuğ istiqamətindən də Hadruta doğru Tuğu keçməklə hərəkət etmək mümkün olacaq. Yəni bir bağlantı orada yaradılır, bir qovşaq yaradılır. Əsas yollardakı tikinti işləri tamamlanandan sonra Tuğ da daxil olmaqla baş plana hazır olan digər yaşayış məntəqələrində proses davam edəcək.